hansına belə baxılır, belə örbət qorusunuz. Deyirəm, deyir ki, belə bax, birinci deyirəm, mənim evim düzəlməlidir, qalmışam çöllərdə. Kanalımıza müraciət edən Ağdam rayon 4 yol 1 qəsəbəsinin sakini İmarət Hümmətova deyir ki, 44 günlük vətən müharibəsində onun evinə də ziyan dəyib. Şikayətçi evdə aparılan çox işləri öz büdcəsi hesabına gördürdüyünü deyir. İlham adlı praravın isə onun savadsızlığından istifadə edərək ona evin təmir olunması ilə bağlı sənədlərə qol çəkdirib. Lakin evdə işlərin tam görülmədiyini bildirir. Şikayətçi Prezident İlham Əliyevə müraciət edərək onun evinə yenidən baxış keçirilməsini xahiş edir. Həsən qızı. 44 günün müharibədə mənim evim dağıldı. Dağılandan sonra mən gəldilər evimi düzəltməyə. Bax, dağılıbdır, heç kim baxdır. Bir dənə pəncərəni dəyişiblər şüşəsi. Halbuki iki dənə pəncərə yazılıbdır. Halbuki iki dənə pəncərə yazılıb, iki dənə şüşəni salıb çıxıb yedilər. Məni avladıblar qadın olduğuma görə. Bax, hər yer dağılıbdır. Evimin remontunu özüm eləmişəm. Ustanın pulunu özüm vermişəm. Heç nə eləməyiblər. Emin üstündən damır. Bir dənə dəmiri gətirib qoyublar ora, çıxıb gediblər. İndi müraciət edirəm, deyir ki, qol çəkmisən. Mənim avamlığımla, mən savadlığımla, mənim başıma bax belə oyun açıblar. Bax, dağılıbdır bu tərəflər. Bax, dağılıbdır. Müraciət edirəm, deyir mənlik deyil. İlhama deyirəm, İlham deyir ki, mənlik deyil. İki gün bundan qabaq qabağını kəsmişəm, məni vericini almayıb çıxıb gedibdir. Şirkətin prorafına deyirəm İlhama. Deyir ki, mənlik gör. Qol çəkmişsən çıxıb getmişəm mən. Mənlik gör, bu qədər. Bax, dağılıbdır. Hər yer dağılıbdır. Bax, qadın olduğuma baxmayaraq istifadə edirlər. Qaq belə dağılıb düzəltməyir. Evin üstü dağılıbdır. Elə o günkü su qablar düzmüşəm mən. İlhama da müraciət edirəm, deyir mənlik gör. Bircə dənə dəmir boy çıxıb gedib. Bax, turbalar hamısı qırıqlanıbdır. Bax, buralı klyonkanı. Qonşular sağ ol, Allah köməyin olsun. Evdə kişi belə olmayaq. Qonşular bax gəlib elə elə klöyüm qalıyıb, bax buranı. Biz kimə müraciət edək ki, biz kimə dərdimiz edək? Kinecətdən xahiş edirəm. Artıq dərəcədə bax mənim bax bu evimə müraciət edirəm ki, baxılsın. Təzənin gəlsin mənim evimə yoxlansın. Evin kraskasını özüm almışam. Ustanın pulunu özüm vermişəm. Bax təmiz dağılmışdı, hamısını özüm eləcəm. Bax karnizim gücüm çatmadı, bax karnizim əyilir, aşağı əyilir. Yuxarıdan yağış yağır, elə elə tökülür. Karnızın olan üstünə tökülür, təmiz qırılar. Mənim bircə dənə, bax bu pəncərəni dəyişiblər, şey yazırlar, şüşə, pəncərə yazırlar, bak. Bircə bunu şey edirlər, pəncərə yazırlar, mən pəncərəmi vermədilər. Qapımın bax zamoklardır, hamısı bak qırıq-qırıqdır. Gelib borcalım, mən bunu düzəltmişəm. Hamısı zamoklar qırıq-qırıqdır, borç götürmüşəm, götürmüşəm. Xahiş edirəm, artıq dərəcədə mənə köməni versin. Qazi anasına belə baxılır, belə örbət qorusunuz. Deyirəm, deyir ki, be bax, birinci deyirəm, mənim evim düzəlməlidir. Qalmışam çöllərdə, gəlib iki dənə dəmir yuxarıdan qoyub, hamısını özüm xərcləmişəm pulu.